Salam əziz izləyicilər, Saray qəsəbəsində belə bir həyət evimiz satışa çıxır. Həyətindən rahat maşın girir. 2 sot həyəti var. Həyətin bu hissəsində bağça kimi düzədilib, meyvə ağacları var. Cəviz ağacıdır. Burada üzümdür. Belə bir həyəti var. 12 daş kürsülüdür. Çox təmiz havası var, gözəl. Bura mənzilimizin, həyətimizin zilzəmisidir. Baxın, təmiz, quru, nəmişlik yoxdur. İndi keçirik həyət evimizin içərisinə. 12 daş kürsülü dediyim kimi. Təmiri ortadır. Bura sanuzeldir. Bir dənə kafe eşik qalıb. Metlaq döşənilib. Geniş koridoru var. Bura evimizin mətbəxidir. Mətbəx mebeli qalacaq evin içində. 3 otaqdan ibarətdir. Bura uşaq otağıdır. Təmiri yaxşıdır. Gir yaşa. Evimiz, demək ki, otaqlar bir yerdə 90 kvadratdır. Həyətdə 2 sotdur. Sənədi çıxarışdır. Gördüyünüz kimi təmiri belədir. Qiyməti 55.000 manata. Xahiş edirəm, kanalıma abunə olub like düyməsini vurmağı unutmayın. Sağ olun.